God of War'un ikinci bölümünden salam herkese. Ne inirdik? Heç nə, oradan düşdük, yenə həmişəki kimi maniakcasına. Ich weiß es nicht. Sei still. Maniak kimi lootumuzu edirik. Əlbəttə. O? İki dəfə basan deyilədi onu. Space-i. Bir dəfə dodge-luyur, ikinci dəfə. O! Başa düşdüm. İlar sallahan da olsun, çəkən deyil idi bu gecədə. Yürmarının həvəsindən düşmüşəm həqiqətən. Dayı bir il neçə aydan sonra düşərəm də həvəsindən, ortada bir bok olmayandan sonra. Həm də başqa yerə yönlənmişəm. Başqa yer dediyimdə ta bilirsiniz də Alman dildi, mən də gicəmi baş tipi Allahın da olsun. Yenə bir ki, burada neyse gizlədirəm izləyicilən. Keçən bölümdə nə demişdim də bunu. Düz deyə yenə davam edəcəm, amma az-az gələcək videolar öz yerində. T. Evin yanında bu küçük oyuncağı bulduk. Eskidən bəndə buna bənzər bir tane var. Bəndə buna bənzər. Neysə, əsəbləşdim Allah. Dil dönmür, ə? Həmişə oxuduğumuz, bildiyimiz dildir özdə. Qardaşım, buraları mən... Sənin? Özüm, buraları mən görməmişdim. Yəni, sən deyən buralar... Gedə bilmirəm. Nətəriyim? Nəyirə bu? Boşa düşməyəm, getdik, getdik. Belə bir taktika tapmışam videolar atmaq bayda. 40 dəqiqə falan atınca, bir oturuşa 1 saat, 2 saatə yaxın şey çəkəcəm. Video. Onu bölə-bölə atacağım. Yarım saat, yarım saat. Day, hər dəfə girirmişəm. Ay, salamlayırmışam. Falan bölüm deyirmişəm. Elə söhbət yoxdur. Buradan da deyil. Nətər yan buradan deyil. Məsələn, deyək ki, bir bölüm burada qutarır. Örnək verirəm. Burada qutarır. Getdi mi? Gələn bölüm buradan eyni başlayır, bax, hal-hazırda. Danışdığım kimi. Danışdığım kimi nədir, nə deyirəm ya mən? Yorğun-yorğun video çəkəndə belə olur. Baş gedir. Danışıq itir adamın. Yəni bu yeni formula alışın. Da hər dəfə girəndə belə uzun oyunlarda. Deməyəcəm, ay filan bölümündən salamlar, nə bilim nə. Sadəcə qapaq fotolarında görəsiniz ki, bu 3-cü bölümdür, bu 5-ci bölümdür. Külləridir, mütləq. Mən elə bilirəm yəni. Bədənin külləri, amma o yanıb, o küllər hara yığışıb da avtomatik sürətdə. Yoxsa bu müəyyən qədər kül götürdü. Bilmədim sən deyən. İqtisadi deyil. Du warst so zornig. Das Ding wollte uns töten. Und du wirst auch wütend im Kampf. Zorn kann eine Waffe sein. Wenn man ihn kontrolliert, nur dann. Aber du kannst das nicht. Verliert man... Ich war lange nicht mehr krank. Ich fühle mich besser. Na schön. Dann los jetzt. Ich soll dich schlagen? Du sollst es versuchen. Nəmələ deyəcək, işinə kontrolu bas saxlanıyla. Versuch's nochmal. Was soll das?
zu langsam. Versuch's nochmal. Ha, wieder, ja, yavaş yavaş. Schwach, nochmal. Nochmal. Hör auf! Nochmal! Dein Zorn, er überwältigt dich. Das wird ein schwerer Weg. Öfchen. Und du, Atreus, bist einfach nicht bereit. Besbelli hazır değilsin. Still. Atreus. Oy. Los, komm raus. Bu nədir? Əjdaha üstündə elə bir kimsə gəlib bura sən öl. Mən heyli hiss elədim Allah anlasın. Elə bir kimsə belə fərzində var. Fikrimdə var ki, əjdahanın üstündə gəlibdir. Wer ist das? Ich weiß es nicht. Wovon redet er? Ich weiß es nicht. Reiner. Usta bunlar elə danışır ki, bu səsləndirmə elə ki. Sag mir einfach, was ich wissen will. Die Sache muss nicht blutig enden. Sən baltanı keçirdin mi başa? Anan avradın qayacaq. Bu kimdir? Ich dachte, du wärst größer. Daha irisindir sanmıştım. Ama o kesinlikle sensin. Was willst du? Oh, du kennst die Antwort darauf doch bereits. Was immer du auch suchst, ich hab es nicht. Du solltest gehen. Und ich glaubte, dass euer Volk so aufgeklärt wäre, so viel besser als wir. So viel schlauer. Und doch versteckst du dich hier draußen im Wald. Wie ein Feigling. Diesen Kampf willst du nicht. Oh. Oh doch. Ach, gör sen hara, o hara. Oh! Ah, kardeşim. Verschwinde. Von. Das passiert. Kardeşim. Kardeşim. Oh. Du wolltest nicht hören. Oh, kardeşim. Anan avradını. Ay, şaftımız kaydı sənin, o neydi elə? Ay, sıçaladıq. Oy. Sinnlos. Fuck you. Ne değil o? Fucking bastard! Qeyli doğru zamanda bloklama yaparak gelen saldırılar savuşdur. Bunu başa düşdüm. Her şey gözəl. Ama başa düşməmişəm deməli. Lanet. Təxmini tutdum söhbəti. Valla. Alnı! Der
Wieso sind da drin zwei Becken? Oh! Oo, kardeşim! Mən etdik bunu sənin! Oo! Kardeşim bu neyinir? Ay bu neyinir bizə? Ay yoxdur belə şey. Etwa einen bunten Punkt getroffen. Arkadaş mənə ver, nikto mənə ver. Manyak deyil, çəkmirik, dirəşi bir de kimi gizlətsən. Mənə sual cavab ver. Yavaş ve yaşlısın. Holy fucking shit. Boş maraqlıdır, bununla nətər başa çıxacağıq biz. Vielleicht redet ja derjenige mit mir, den du da im Haus versteckt hältst. Shift mə şey deyircək. Öfkə. Qardaş sana bu nədir? Delirdim sənin. Ay dirəşi bi. Nə sinir bozdu tip də bu. Ne inirəm həmən? Ya Allah! Geçe. Yenə gəldi buna. Allah, nə tər savuşdu? Allah, məzələmə. Nə tər savuşuram mən buna? Savuşamadım bu səfər. Geçek sen oğlan. Allah. Yani manyak tip de bu. Əsəbləşdim ya buna. Ölməz ha bu kardeşim. Ölmərsən kardeşim sen. Ne manyak bir şey sen sen. Psikopat desən öl. Dirəşi beyə. Dirəşi beyə sənin. Bəs kimdir? Ay da yazım gəldi Kratos'a. Ya bununla dirəşmək olar ha. Ya o boyda Kratos evlet neler neler gördü be bu. Mənə istədiyin kimi hücum elə gəlməyə davam edəcəm. Bir şey bilmək istiyorum. Heç birini hiss etmiyorum. Zarafatsız ya.
Bana zarar veremezsin. Hiçbir şey vermez. Veremez. Bu kavga manasız, mücadele etme manasız. Es hätte nicht so weit kommen müssen. Jemal. Du kannst nicht siegen. Ich spüre gar nichts. Aber du fühlst alles. Und doch gibst du nicht auf. Ich bin nicht mein Bruder. Und hättest du mir gegeben, was ich wollte, hätte es nicht so enden müssen. Aber bu da schöne Dösen. Bringen wir das hier. Ay kardeşim, benden ne istiyorsan. Seni yalın elinle döveceğim. Piç. Oooo lənət. Oooo. Sənin başa qodun mu baltan. Sənin. Oyda. Ay ya bu ne yiyirim ha? Oh! Fucking bitch! Oy blin! Sen öl koydun mu? Oy blin! Tutmuşam temasın. Değme. Üncür var, tuttum temasın. Cəh, cəh de kış. Şey, cəld olmasan, barmaqlar nə tərişdir klaviaturada hə? Həqiqətən, hər adamla bunu bacarmaz öz aramızda. Həqiqətən deyirəm, yəni oyun oynamaq sasan gəlməsin. Sənətdir bu. Baş dətməli səni, qardaşım. Ay, mən nə? Blok almalıydım, giz nişan alırdım. Səhv saldım. Bə görsən, səhv salıram. Geçek, bak bayağı onu yemiştim ben. Baba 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 baba. Ha bunu yemir. Geçek gettim. Geçek, haradan baksan geçek gettim kardeşim. Geçek. Geçek. Gettim, koydum sana kardeşim. Öl. Lənət, qoy ona. Sən öl, fırlat bunu. Ama deyəcək ki bu. Yox, Kratos, sən deyəm o da öyle bu. Bəlkə boğmaq qəşəf fikirdir. Bərəkət haq qəşəf fikirdir. Şeyi başa düşərsən. Zərbələri. Bıçaq mıçaq başa düşərsən. Ama boğmaq nəfəsdir, kardeşim. Məntiqlidir. Karşıma çıkan oncakikdən bana bir şeyle hiss etdirsin diye umutlanmıştım. Hələ də hiss eləməm, sən əsən. Ama yapamıyorsun. Hala. Ha. Möcünün. Oy, möcünlənirsən. Evar yoxla nelet yenə çıxacaq o, mən sağ deyirəm. Bu indi özün şey eləyə bilər, toparlaya bilər. O qaş divdən qəşəkdir, bu döyüş xoşuma gəldi həqiqətən. Qəşək hiss elətdirdi, o furuş hissiyatı filan, kombolar zatlar da belə. Kimdir o? Geçmişimi biliyorum.
Hoş ləzzət elədi bu döyüş səni. Həqiqətən xoşuma gəldi. Fey, was soll ich tun? Unser Sohn ist noch nicht dazu bereit, eine Asche zum Gipfel des Berges zu tragen. Mən yeridirəm, dayananda da dayanır. Aa, evin yanında qırışırım ışığı ya. Bu bayaq özünü düzəltdi, axı sağaltdı. Nə acaq, balam indi de eləmir. O bədəndə şeyləri, qanını, ləkələri dadı. Götürmüşdü. İndi de deyəsən biraz elədi, ona oxşayan bir şey oldu. Hə, elədi. Amma ağrını hiss edir də. O bədəndəki yaralar zatlar gedir, amma yəqin ki, ağrılar qalır bunda. Yəni, boyun qırmaq indi ona göre şey xəsarət verdi. Öldürdü yəni onu. Mesela burada mən pis şeylər gəlir. Qoxusu gəlir burnuma. Oğul zat burada yoxdur mən, sən deyən. Oğul, aha, buradaymış. Da var so viel, ich dachte... Geht's dir gut? Mir geht es gut. Mir geht es gut. Onu deyirəm. Hol deine Sachen. Pələ də demirəm, yox. Wir gehen. Elə danışırlar ki, tənəffüsləri elət ki. Nein, bist du nicht. Aber wir haben jetzt keine Wahl. Az çox almancanı bilsən, başa düşürsən, asanlıqla başa düşə bilərsən, sözləri bilsən, həqiqətən heylə. Qəşək danışır, səsləndirmə elədi, çox da çətin deyil. Mən bilən ləhcə ilə deyil axı, dillərdə ləhcə olanda artıq başqa ləhcələr girəndə işin içinə qəliz olur, çətin olur. Bir standart hal-hazırda danışdığım Azərbaycanca hara, ləhcəli Azərbaycanca hara. Məsələn, o daha çətindir, məsələn, xaricinin biri çətin başa düşər. Şərifli açar tamamlandı. Daha uzanan patika, daha yolculuq. Ayda. Yaratıq külliyyatı güncəlləndi. Dövmeleri kaplı, tuhaf bir adam evə gelib babama saldırdı. Şiddetli bir döyüş yaşanmış olmalı. Hər şey kırılmış. Babam daha öncə hazır olmadığımı söyləmişdi. Amma bu yabancıyı öldürməsiyle ilgili bir şey fikrini değiştirmiş olmalı. Kimdi o? Bizdən nə istiyordu? Sıradan insanlarız biz. Sıradan insanlar. Sən elə bil. Bu şey de ne böyle? Bir soyguncuya benziyor ama çok tuhaf bir sesi sahip. Babam bile ben ne olduğunu bilmiyor. Ha, bunları bir Daguada Kuduz kurt. Ha, orada görmüş diye bir dənə. Kurtlar her zaman hoşuma gitmiştir ama karşılaştıklarımız bize gördükleri anda saldırıyorlar. Yani büyük ihtimalle kuduzlar. Yetenekler. De bir şey var acaba. Bu nedir? Aaa, satın alabilirmişim kardeşim. Düzdür, bunu açılmayıb. Qalxan. Qalxanı da alabilirim. Həm de 500'ə. Bir dəqiqə. Gələk bura, uzman satışma, hücum, hücum həm yaxşı müdafiədir. Düşmanlar saldırıya açıq durumdayken ya da Kratos saldırında Atreus Kratosa yardım edər. Göydə 2-3 tane 4 tane oğ var, qardaş, xoşuma gəldi. Atreus bir düşmanı baskılarken Kratos tutup ataraq ya da vuraraq düşmanı uzağa fırlarsa Atreus bir kombo hareketi yapar. Yox, bu biraz qəliz. Atreus düşmanlar yakındayken yüksək sersəmin etmə hasarı verin, çeşitli saldırılar yapabilir. O da yaxşıdır. Bu ikisindən biri yaxşıdır. Hələ ki bunu alaq. Ah. Satın alındı. Bəs bu 250'dir. Bunu da aldım. Avtomatik olan şeyleri, manuelleri hələ almıram. Çünki hələ ki düymələrə aşina olmayıb barmaqlar. Spartalı öfkesi aktivkən. Satın alındı. Bunlar hə, satın alınıb. İleri atlaraq yumruq atmaq için üstünə bas.
Ola bilər. Ola bilər onlar da sonra söhbətdə hələ ki biz bunlarla davam edək. Ona gedir o. Hədə oradan yol yox idi. Hə, indi yolumuz çox güman burdandır. Canı da götürək. Bayaq onunla döyüşəndə can yox idi ətrafda ki olsa belə. Bizə nə istəyir? Olsa belə yəni onu götürə bilməyəcəkdi o canı. Söhbət odur. Belinə qonur. Ola bilər arxadan səs küy gələr. Ona görə biraz səs azaldı. Verstanden? Gəl, gəl, gəl əzizim. Qəşək. Gələsən, hə? Oğlan, oğuldu. Sənə məndən yaxşı oğuldu. O, ətrafı dağdan edən o deyil ki, görəm. Du musstest schon mal Leute töten, nicht wahr? Du bist das gewohnt. Wir tun, was nötig ist, um zu überleben. Tiere verstehe ich. Sie sind Nahrung. Onlar yiyecek. Dragurlar, onların ölü olması gerekiyor. Ama insan var. Verschließe dein Herz davor. Auf unserer Reise werden uns alle möglichen Kreaturen angreifen. Verschließe dein Herz vor ihrer Verzweiflung. Verschließe dein Herz vor ihrem Leid. Lass nicht zu, dass du etwas für sie empfindest. Sie haben kein Mitleid mit dir. Ich verstehe. Bir dəqiqə, mən başqa tərəfdən çıxa bilərdim. Yox, yox, yolum burdan. Dedim bəlkə, baxma. Belə qəliz yerlərdə yüksək ödül ola bilər. Yüksək riskli yerlərdə. Kamerayı ayarla, sonra tulla. Qəşək. Çox qəşək oyundur. War das schon immer hier? Hmm. Dann sehe ich mehr. Bunların içindən sən deyən bir şey çıxmır. Gözlə, əsas bunlardır. Bunlar yığmamış getməyək. Bunlar XP verir görə. Oo, verirmiş bunlar. Aha. Nə məsələdir? Görən ondan sonra mı çarxı çevirəcəyik nədirsə. Arxadan işte səslər gəlsə yenə deyirəm. Da üzürlü sanı. Was? Geh. Zinciri bırak komutu vermek için. Junge. Jawohl. Yazığım gel Allah'ın dostu. Neyin ne bu? Ha. Sadə də. Buy. Gələ. Gələ. Deyirsən nə tərkələsindən. Deyirsən düz deyir, yolumuz burdan deyilmiş. Aa. Aa. Məzələm mi? Onda söhbət ölüb ki, aha, oradan yol var əziz qardaşım. Bir dəqiqə. Onda biz bura buna görə gəlibmişik yəqin. Düz deyir. Dayan. Deyirəm də burada nəsə başqa soğuş olmalıdır.
Chat azim. Boy. Qaldıq mı burada? Qarda. Allah. Ah bildim ha. Güzel. Balta iş görür kardeş. Hoşuma gelir. Ah, səhv elədim. Başıma daş mənim. Daş başıma. Töricht. Was meinst du? Die Götter zu verehren? Den Göttern sind sie völlig egal. Menschen sollten keine Monster anbeten. Belə səhvliklər olanda əvvəl kəsib eləyirdim videoda. Amma belə şeylərə görə də kəsmirdim. Aləm dəyər bir-birinə. Boş-boşuna. Yox. Amma bu da candır, yəni olmasa da olar. Hə, deməli bir tər dedim ki, biraz sakit dursunlar. O səslər götürmüşdü oranı. Ya. Yazıq. Gut möglich. Ya. Oyunun ağırlığı var, ləzzət edir. Boy. Niyə gəlmir ki bu? Hə, burdan yəqin yardım edəcək. Boy. Yox axı. Heç başa düşmədim, yazdım. Heç özdə. Deyirəm də. Yoxsa? Dayanı dayan, buradan gedirik. Hə, olardı ki, orada bəzi şey qaçırmış olardıq şeyləri. Düşüb onu götürə bilərdik. Zəncir onun üçünlük. Təzdən qayıtmaq istəsin. Die ganze Zeit war unser Wald von einem Schutzsymbol umgeben. Aber das Symbol ist da unterbrochen. Hast du die abgeholzt? Sie hatte die Bäume für ihren Scheiter. Cenaze taşıtsın kulağım. Aber warum denn? Aber warum denn? Komm. Wir schauen nach vorne. Yox, buradan çıxmışıq da elə. Bu da himəbətdir, hərəkət edən kimi sənə. Somsa sən gələ bilirsən mi özün? Hə, gəlirmiş. Al baş gəri oğlan. Also, wie lange werden wir bis zum Berg brauchen? Ich weiß es nicht. Vor Wintereinbruch? Ich weiß es nicht. Schon gut. Was? Wach, schau mal. Sie sehen uns nicht. Soll ich schießen? Warte auf mein Zeichen. Atreus, o ok atma komutu vermek için. Atreus. Atreus. Oxu. Attın ona. Yeah.
Yine orada. Tehdit göstergesi. O neydi? Tehdit göstergesi. Kratos'un etrafındaki tehdit göstergeleri ekran dışındaki düşmanları işaret eder. Ha, bildim de onu ha. Altın renk gösterene yakın düşmanlar. Ha, başlaştım. Yanım süren kırmızı yüzü gelmek üzere olan. Artık popondadır. Poponu tekmeliyor gibisinden. Yanım süren mor göstergeye gelmek üzere olan menzil. Ha, mor. Ha, ikisinden de oydu. Çok çeşitliydi. Yananlar, yananlar ilk önce. Sakin, sakin. Güzel. Dikkatlerini dağıt. Odaklanmadığım senindir. Sadece güvenli olduğunda. Gel oku görev bunu. Sen de sen bilirsen dili. İleride bir Jötnar. Jötnar? Du kannst die Schriften lesen? Manche, nur die Sprachen, die Mutter kannte. Aber sie sind alle irgendwie verbunden. Also kann ich manchmal auch Dinge verstehen. Bazen bilmediklerim bir şekilde sıkarabiliyorum. Ha. Bunun oxuna nətər biz kömək eləyək. Silahlar yox. Yetenek də istəmirəm. Hazirək. Bu nədə? Məzələrsən, o nə idi? Zır. Kuvvet. Runik. Ay, nə bilim, hə, qarışırdım aləm bir-birinə. Bu nədir? Bu öz yerində də o heç. Hə, bu nədirsə bu, hə, ondan üstündə o sözsüz. Bunu da bilmədim. Hazni. Savunmanı iki artırdı. Qəşək. Özüdür. Hədə qardaşım. Nida nədə o yerə adamı tilt edir orada. Ki, Nida, Nida. Yaxşı uşaqda nə eləyə bilərik? Bu yazıq işin öz üçün burada takılır. Bax, belə şeylərə baxacam deyə videolar uzun oldu. Ona görə də deyirəm, bölə-bölə paylaşacaq. Qalsın bu öz yerində o soran söhbətdir. Burada sən deyə görüm, biz nə... Bayaq bunu uzman satışma uşağı artırmışıq, amma xeyri deyildi də bizə öz aramızda. Yetərsiz təcrübə. Ağır hasar verən vahşi yaran bir balta hamlesi için düyməni basdı tut. Boşa düşdüm. O qəşə söhbətlərdir.